Qidalanma immunitetin mühüm təyinatçısı kimi qəbul edilir. İnsanın immun sistemi toxuma və orqanlara zərər verən bütün növ toksinlərdən qorunmaq üçün nəzərdə tutulub. Orqanizmin bakteriya və viruslarla mübarizə aparması üçün immun sisteminin güclü olması vacibdir. İmmuniteti gücləndirmək üçün hansı qidalardan istifadə edirik? Yaşıl qidalar lazımdır, göyərtə, tərəvəzlərdən istifadə eləmək lazımdır. Ən çox da yəni çöl yeməkləri məsləhət görməzdim. Bunlar hamısı ümumiyyətlə insan bədəni üçün zərərlidir. Övladlarımızı səhər duranda yumurta, süt, ağartı məhsulları daha üstünlük verilməlidir. Əsasən mən bilirəm ki, uşaqlar üçün bu da meyvələr. Yaxşı meyvələr yeməlidir, təbii tərəvəzlər yeməlidir. Bugünkü uşaqlarımız, bugünkü şagirdlərimiz, balacalarımız hamısı fast food'a çox meyillidirlər. Güclü immun sistemi hüceyrələri orqanizmə daxil olan mikroorqanizmləri asanlıqla fərqləndirir və dərhal müvafiq cavab reaksiyası formalaşdıraraq onları məhv edir. Həkimlər deyir ki, immunitetin güclü olması əhəmiyyətli dərəcədə qida rasionundakı makro və mikro elementlərin normasından, eləcə də bağırsaq florasının funksiyasından asılıdır. Belə ki, qidadan alınan zülallar, karbohidratlar və yağlar qan, limfa düyünləri və mədə bağırsaq sisteminin immun hüceyrələrinə təsir göstərir. Təbii ki, qidalanma immun sistemin normal inkişafı və normal çalışması üçün çox əhəmiyyətli, çox önəmlidir. Bunlar təbii qidalanmadır. Məsələ, hormonsuz və yaxud da qatqı maddəsi olmayan meyvələrlə qidalanmaq, tərəvəzlə qidalanmaq və mevsimi meyvələr və mevsimi tərəvəzlərdən istifadə etmək, bol maye istifadə etmək, bunlar immun sistemin olmazsa olmazlardır. Bundan başqa mövsümə uyğun qidaların saxlanma qaydasına, şəraitinə və temperaturuna da mütləq şəkildə əməl edilməlidir. Qida ekspertləri deyir ki, qış olmasına baxmayaraq müxtəlif müəssisələrdən aldığımız məhsulların saxlanma qaydasını da gözdən keçirməliyik. 523 sayılı qida təhlükəsi haqqında qanun 17.2-ci maddəsi tələblərincə hər bir istehsal olunmuş ərzaq məhsulunun, istehlak üçün nəzərdə tutulmuş məhsulun mütləq üzərində etiket qaydalarında tələblər yerinə yetirilməlidir. Nədir bunlar? Məhsulun saxlanç temperaturu və saxlanç üçün nəzərdə tutulmuş rütubəti, istehsal və son istifadə tarixi, istehsalçının hüquqi adı və əlaqə vasitələri, 100 qramlıq məhsulun tərkibindəki qida və enerji dəyəri və istehsalçının ünvanı. İmmun sisteminin gücləndirilməsi üçün gündəlik qida rasionunuzda mövsümi meyvə tərəvəzi də bol edin. Bununla yanaşı D vitamini ilə zəngin olan qida məhsullarına da üstünlük verilməlidir. Təbii ki, D vitamini kərə yağı, süt, pendir, balıq, yumurta sarısında daha çoxdur. Gülnar Elqarqızı, Faris Səlimov, Telesəhər.